Bu gün istifadə etdiyimiz təsərrüfat anlaşısı təxminən 7000-10000 ildir ki, mövcuddur. Əkinçilik haqqında düşünəndə isə bir fermerin toxum əkdiyini, sonra isə məhsulu yığdığını təsvir edirik. Yaxud malqarayə sahib olmaqla və sonra o malqaranın ət, süd ya da yun kimi məhsullarından istifadə etmək. Amma əslində bunlardan əvvəl fərqli bir təsərrüfat növü olub. Məncə bunu ənənəvi əkinçilik forması adlandıra bilərik. Bu ondan bir neçə on minlərlə il əvvəl olub. Ənənəvi əkinçiliyin Avstraliyanın yerli sakinləri ilə başladığına inanırıq. Biz ümumi olaraq, əgər əkinçilik barədə düşünsək, onların etdiklərini əkinçilik kimi qiymətləndirə bilərik. Həqiqətən insanlar ətraf mühiti idarə etmək məqsədi ilə müxtəlif texnologiyalardan istifadə edərək torpağı insanların istifadəsi üçün yararlı vəziyyətə gətirmişlər. Bənəliklə insanların yemək və ya su içə bilməsi üçün daha uyğun şərait yaranırmış. Bu əkinçilik növü odlu çubuq əkinçiliyi adlanır. Məncə siz artıq bunun nələri əhatə edə biləcəyini təsəvvür edə bilərsiniz. Bu texnologiyanın bir forması olan yanğımdan istifadəni nəzərdə tutur və ya bir texnologiya forması ola bilər. Yanğından istifadə etməklə ətrafı insanların fəaliyyətinə daha uyğun vəziyyətə gətirir. Beləliklə yerli Avstraliyalılar və ya bəzən aborigen Avstraliyalılar nə idirdilər? Əgər aborigen sözünün haradan gəldiyi ilə maraqlanırsınızsa, onun bəzi hissələri ayıraraq öyrənə bilərsiniz. Original. Bunun nə demək olduğunu bilirsiniz? İlç məskunlaşma, əvvəldən orada olanlar. Sonra latın dilində gələn ab hissəciyi var. Bu sözün əvvəlində istifadə olunur. Beləliklə, aborigen avstraliyalılar deyəndə həqiqətən əvvəldən orada olan avstraliyalıları nəzərdə tutmuş olursunuz. Beləliklə, onların edəcəyi budur ki, ilk aborigen avstraliyaların Avstraliyaya məskunlaşmasından 50 min və ya 60 min il əvvələ qaitmiş olsaq, Avstraliyada daha çox meşə var idi. Hələ də meşələr var. Bu açıq-aydın Avstraliya meşəsinin müasir görüntüsüdür. Amma onların etdikləri odur ki, nəzarət olunan yanğıqlar qururlar. Bu idarə olunan yanğınlar vasitəsilə çoxlu meşələləri təmizlədilər. Onlar burada olan çoxlu yolları təmizləməklə çəmənliklərin inkişafı üçün daha əlverişli şərait yaratdılar. Onların çəmənlikləri sevmələrinin səbəbi var. Gəlin onların etdiklərinə dair dövrü nəzərdən keçirək. Belə ki, onlar yanğınlara nəzarət ediblər. Yəni nəzarət olunan yanğınlar Nəzarət altında saxlanılan yanğınlar otlaqların inkişafına kömək etdi. Otlaqlara sahib olduqdan sonra bu ətraf mühiti ilk insanların mahiyyət etibarı ilə yaşaya bilməsi üçün vacib olan heyvanlar üçün daha münasib etdi. Ovlaya bildiklərini, qida kimi istifadə etmələri üçün şərait yarandı. Məsələn, kinquru növü kimi heyvanlar. İlkin olaraq kinqurlar insanların həyatda qalması üçün qidar rolunu oynadılar. Daha sonra nəzarət edilən yanğınlar vasitəsilə İnsanlar həyatda qalmaqları üçün şərait yaratmağa başladılar. Burada nümunə görürsünüz. Kimsə idarə olunan yanğın təşkil edir. Bunu necə etmələri barədə də olduqca ağıllı yanaşma sərgiləyirdilər. Məsələn, yayın sonunda hər tərəf çox isti və partlamağa hazır olduğu vaxt, yanğının nəzarət edilməsinin çətinliyini nəzərə alaraq o zamanlar yanğın etməzdilər. Yanğınları ümumilikdə uyğun fəsillərdə Havanın müəyyən qədər nəm olduğu və çox isti olmadığı vaxtlarda törədirdilər. Böyük ölçüdə və nəzarət altında idarə olunan yanğınları törətməklə sadəcə müminvit bir şərait təşkil etməklə məhdudlaşmadılar. Bir növ alov çubuğu əkinçiliyin növünün əsasını qoydular. Kinquru kimi canlılar və insanların yeyə biləcəyi bəzi şeylər üçün müminvit şərait yaratdılar, həm də böyük yanğınların qarşısını aldılar. Siz hələ də mişə gözətçilərinin bu cür işlərlə məşğul olduğunu görürsünüz. Deməyə bəzi səbəblər var ki, yerli Avstraliyalıların etdikləri yanğınlar bizim müasir mənada idarə olunan yanğınlarda gördüyümüz işlərdən daha nüanslı və daha zərifdir. Beləliklə, bu idarə olunan yanğınlar həm də böyük nəzarətsiz yanğınların qarşısını aldı. Əgər idarə olunan yanğınları etməsələr, həmin yerlərdə kəlluqların ərazisi böyüyərdi. Belə yanaşma daha dərin düşünmək üçün zəmindir. Nəzarətdən kənar yanğınların qış aylarında, havanın sərin və ya bir az rütubətli olduğu şəraitlərdə meydana çıxması ehtimalı daha aşağıdır. Yanğınların quru mövsümlərdə baş vermə ehtimalları yüksəkdir. Düşünmək üçün yetərincə məlumat var. Sual yaranır: Yanğın nə vaxt baş verir? Əlbəttə ki, ən quraq mövsümdə Quru mövsümdə baş verən yanğınlar sonra nəzarətdən çıxmış vəziyyətdə olur. Odlu çubuq əkinçiliyindən yaranan labüd nəticələr əslində bu cür əkinçiliyin nəticələri olub. Biz hesab edə bilərik ki, Avstraliyada indi bir çox otlaq ərazilər əvvəllər meşəlik ərazilər olub. Hətta ilk avropalılar 1700-cü illərin sonlarında indiki Sidney limanına gələndə belə buradakı bütün otlaq əraziləri görüb xeyli təəccüblənmişdilər. Demək olar ki park kimi görünürdü. Sonra qoyunlarını orada otaracaqdılar. Onlar təəccübləndilər, çünki əsl sakinləri qovmuşdular. Sonra o otlaq ərazilərdə meşələr yenicə böyməyə başlayanda təəccübləndilər. Yerli Avstraliyalılar çənquru kimi canlıların məskunlaşmasının qarşısını almaq üçün meşə artımına nəzarət edirmişlər. Sonra ingislər gələndə qoyunlarını həmin otlaqlarda otarmağa başladılar. Bu da meşələrin yoxa çıxması üçün bir səbəbdir. Digər sözlə ifadə etsək, meqafaunanın yoxa çıxmasına görə məsuliyyət daşıyırdı. Milyonlarla il əvvəl Avstraliyada insanlar məskunlaşana qədər orada çoxlu heyvanlar var imiş. Bu da onlardan biridir. Onlara baxmaq insana həz verir. Buna Diprotodon optatum deyilir. Və ya başqacür düşünsək, nəhəng wombat. Təxminən 40.000-50.000 ilə bələa aid nəhəng wombatın qazıntıları aşkar edilib. Lakin onlar insanların görünməsi ilə yoxa çıxdılar. Onların niyə yoxa çıxdığını müxtəlif istiqamətdə düşünə bilərik. Onlar və bu yəqin ki belədir, meşə yaşayış mühitindən daha çox asılı ola bilərdilər. Yaxud bura onlar üçün otlaqlardan daha əlverişli yaşayış yeri idi. Bəlkə də hündürdə olan yarpaqları yedikləri üçün və ya başqa bir məsələ. Meşələr yox olduqdan sonra onları ovlamaq daha asan oldu. Hər hansı bir formada düşünə bilərik ki, onlar sadəcə insanlar tərəfindən ovlanmış ola bilər. Amma insanların Avstraliya qitəsinə gəlməsi ilə onların yoxa çıxdığını görə bilərsiniz. Və bu yoxa çıxan tək növ deyil, amma o dövrdə yoxa çıxan çox böyük heyvanlardan ibarət bir çox böyük meqafauna növü var idi.